ilk öncə mən Qərbi Azərbaycan Qaravani Dərəsi elatını salamlayıram. Bugünkü mövzumuz olacaq Qərbi Azərbaycanda Qaravani Dərəsi və erməni saxtakarlığı. Hələ bu barədə, bu Qaravani Dərəsinin tarixi barəsində 10 il bundan öncə, 2014-cü ildə mən Cənnət Dünyasıdır Qaravani adlı kitabında qeyd eləmişdim, yəni Qaravani Dərəsinin tarixindən bağlı, onun deməli, faunasından, florasından, təbiətindən, tarixindən bağlı məlumat vermişdim. İndi sizin nəzərinizə çatdırıram, qısaca xronikindən Qaravani Dərəsində deməli 13 kənd olub və 1930-cu ildə Qaravani Dərəsinə Göyçə mahalından 5 kəndi nə vaxt ki, Krasnoselo rayonu yaranıb. Krasnoselonun da əvvəlki adı Çəmbərək, Çəm Mərək, yəni Çən yığılan yerdir. Və o vaxt Göyçə mahalının 5 kəndini Krasnoselo rayonunun tərkibinə daxil edib. Bunlar Cildi, Ardanışdı, Toğucadı, Şorucadı, Ağlaqdı. Deməli, bəri başdan xatırladım ki, Rus imperiyası Qafqazı işğal etdikdən sonra Türk mənşəli yerli xalqı planlı şəkildə doğma torpaqlarından çıxarıb, yerinə Rus mənşəli müxtəlif təriqətli xalqları, xüsusən də erməniləri İrandan, Türkiyədən gətirib, yerləşdirirdi. Bunun müqabilində 100 minlərlə Azərbaycan və ümumən Qafqaz türkləri dünyanın müxtəlif bölgələrinə səpələndi. Onların çox qismi dünyasını vaxtsız dəyişdi. Köçürmə siyasəti 200 ilə yaxın davam etdi. 1917-ci ildə Rus imperiyasının adı dəyişsə də məzmunu dəyişmədi. Hətta sosializm pərdəsinin altında daha qəddar siyasət yeridildi, köçürmədən əlavə kütləvi qırğın maşını da işə salındı. Bu köçürmə və qırğın Azərbaycan və Gürcüstan torpaqları hesabına formalaşan Ermənistan vilayəti, sonra isə Respublikası yarandıqdan sonra daha dəhşətli şəkil aldı. Sovet imperiyası qurulduğu ilk illərdən planlı şəkildə başqa bölgələrlə yanaşı Qaravani elatını da Azərbaycandan ayırıb yox yerdən yaratdığı Ermənistana bağladı. Ermənilər mono dövlət yaratmaq üçün fürsətdən istifadə edib, türklərin bu əzəli yurdunu 1930-cu ildə 3 ərazi inzibati bölgə ayırıb. Dilican, İcevan keçmiş Karvansara, Krasnoselo keçmiş Çəmbərək, yəni Çən Mərək, Çən yığılan yer rayonları yaradı. Yerli türk soylu əhali deportasiyaya uğradı. Bəs bu yerli əsrlər kimlər idi? Tarixə qısa ekskurs edək. Orta yüzillikdən Qaraqonlu, Baş Qaraqonlu, Dağlıq Dərəsi də deyirlər və Dilcan Dərəsi kimi tanınan bu qoşa dərənin başı Şahdağ silsiləsinə, Murğud, Cantəpəyə, Söyüqbulaq yaylaqlarına söykənir, ayağı isə Çayqarışana qovuşub, Kərvansaraya, indiki İcivana birləşir. Təxminən 3000 kvadrat kilometr ərazisi olan bu bölgə Qaravani dövlətinin ərazisinə daxil idi. Qaravani dövləti haqqında Azərbaycan Enksinopediyasında deyilir. Qaravanilər türk dilli tayfa birləşməsi olub, bayraqlarında qara qoyun şəkili olduğuna görə belə adlandırılır. Mənşəcə Oğuz tayfasından olan qara qoyunlara baharlılar başçılıq edildi. Əraziləri Kürdən cənuba, Qərbi Azərbaycan, indiki Ermənistan, Qərbi İran və Gürcüstanın bir hissəsi əhatə edirdi. Paytaxtı Təbriz şəhəridir. Əsas şəhər Təbriz, Mağara, Ərdəbil, Naxçıvan, Gəncə, Tüstər, Bağdat və Ərzincan. Azərbaycan Enciklopediyasında 3-cü paraqraf 54-55-ci səhifədə bu qeyd olunur. Deməli, böyük dövlətin ərazisinə Gəncə və onun tabeliyində olan Qaravanlı və Dilcan dərəsi də daxil. Bu dərənin öz tarixinə gəldikdə, bu tarix həmin torpağın alt qatında elə uyuyur ki, onu oyadıb dindirmək çox müşkül işdir. Belə ki, tarix kitabında, arxivlərdə bu dərənin qədim keçmişi haqqında tutarlı bir məlumat yoxdur. Ancaq hər bir tarixçi, hər bir arxeoloq, etnoqraf bu yuxulu dərəni diqqətlə gəzib gözdən keçirsə, keçirən görər ki, bu üstü yazılı qəbirlər,
qədim kənd kalabalıqları, saxsı borular, ah yerləri, pirlər, daş abidələr, kilsələr, mağaralar, qalalar, ağza qala, daş körbü, çoban yanında iti, qoyun sürüsü bütöv daşlaşmış bir muzeydir. Dağların yaxasından qopub ayrılan yaslı təpələr burada dəhşətli zəlzələdən xəbər verir. Çox güman ki, 1139-cu ildə Gəncədə baş verən zəlzələ eyni ilə burada baş verir. Çünki bura eyni şaxta silsiləsidir. Kəpəzdə aydın görünən zəlzələnin izləri burada da aydın görünür. Bununla belə, yerüstü abidələr, qazıntı zamanı aşkar edilən naxşılı, irili, xırdalı küpələr burada çox qədim bir mədəniyyətin olduğundan xəbər verir. İnan və cəsarətlə demək olar ki, bu mədəniyyət oğuzlara məxsus olmuşdur. Bu zəlzələdən, bu müharibədən baş götürüb didərgin düşən insanlar şübhəsiz Aran ölkələrinə iz tutmuş, Qazağa, Tovuza, Şəmkirə, Gəncə ətrafına səpələnmişlər. Belə ki, həmin bölgələrdə yaşanan toponimlər, müəyyən tarixi adlar eyni ilə Qaravollu dərəsində də yaşanır. Elə xatırladığımız Ağcaqala, Qazan düşən, Tərsə çay, yəni Dərsə çay, Dədə Qorqud boylarında iştirak edən xatırlanan adlar toponimlər, Tovuz bölgəsində mövcuddur. Qazan göl, Qazan düz, Xatınlı, Ağdam, Dondar kimi ərazilər eyni və oxşar əlamətlə Qaraqoyunlunun ulu keçmişi haqqında təsəvvür əldə etməyə imkan verir. Ötəri olsa da ağsaqqalların bəzi xatirələrini yada salaq. Çaykəs kəndində Tərsə çayın axıb töküldüyü gölün bu sahilində, bu sahilinə gedib gəlirlərmiş. Maraqlıdır ki, Çaykəsdən 5 kilometr çay yuxarı Gölkən kəndində bir neçə göl hələ də qalır. Elə kəndə də ona görə Gölkən deyilir. Gölkəndin yuxarı Murğuzda qədim Ağca qalasının divarı hələ də durur. Ağca qala haqqında il arasında çeşid rəvayətlər yaşanır. Rəvayətin birində deyilir ki, qədimdə bu dərədə Sərxan adlı bir xan eli çox incidirmiş. İl arasında Ağbəniz Birgit peyd olur. Ağza ləqəbli bu iki Sərxanın yuxusuna haram qatır, fürsət düşdükcə xanın adamları ilə döyüşə girir, döyüşür, aradan çıxır və ələ keçmir. Ağcanı tutmaq üçün Sərxan yaxın dostu Qazan xana sirrini açır. Qazan xanın Murğuz yaylasında düşərgəsi vardı. O yurdə indi də Qazan düşən yurdu deyirlər. Qazan xan Sərxanla vəd verib Ağcanı izləyir. Ağca Qazan düşən dərəsində, il arasında Qazan düşən yurdu da deyirlər. Axıb Tərsə çaya tökülən suya da Qazan düşən suyu deyirlər. Bir dəfə çimərkən Qazan xan onu püsür. Ancaq Ağcanı tutma fikrindən əl çəkir. Qazan xan öz yurt yerinin yaxınlığında bir qala tikdirir. Adını da qoyur Ağca qala. Qazan xandan şübhələnən Ağca qalada Qazan xanla görüşür. Söhbətlərindən bəlli olur ki, Ağca qənirsiz bir qız imiş. O dərədə çimməşkən Qazan xan onu görmüş, ona vurmuş və Ağca qalanı da ona olan məhəbbətinə görə kitirmiş. Bu olaydan xəbər tutan Sərxan Qaravonu dərəsini tərk edib Şəmkir tərəflərə köçmüşdür. Orada həqiqətən Şəmkirdə Sərxan kəndi olmuşdur. Qazan xan yurdunun yaxınlığında il arasında sınanmış pir də vardır. Bu pirin də öz tarixçəsi var. Burada Qazan xanın qoyun sürüsünü saxlayan çobanı gavurlar, il arasında kafirlər deyirlər. Öldürüb, ocaqda yandırıblar. Qoyunlardan da kəsib, həmin ocaqda kebab çəkib yeyirlər. Çoban da əvvəlcədən bunu hiss elədiyindən Tanrıya yalvarırmış ki, kafir əlinə keçməkdənsə onu daş eləsin. Bu əvvəlcələr çox pərişan olan Qazan xan usta bəllini gətizdirib, çox hürmətini saxladığı çobanın da, qoyun sürüsünün də İtinin də heykəlini yondurur. Həmin yerdə hər il qurban kəstirir, çobanın xatirəsinə məclis qurur. İndi də həmin yerdə qoyun sürüsünün çobanın itin heykəlləri durur. O zamandan həmin yer pir adlanmışdır. Maraqlıdır ki, Murğuzun Tovuz yazısında Qazan göl, Qazan düz, Al dədə qəbri, Dondar, Xatınlı,
Dədə Qorqud dostdastanında adları çəkilənlər bu gündə yaşayır. Axıb Dilcan dərəsində Axstava çayına tökülən Tərsə çayında adı çox güman ki, Dərsə xan T-D əvəzlənməsi adı ilə bağlıdır. Doğrudan da Tərsə çay Murğuz yaylasının ətəyi ilə dağdan arana doğru axır. Çayın relyefinə görə tərs axınması doğru deyil. 1980-ci ilin ortalarında həmin Gölkən kəndinin ətəyində böyük bir qalanın aşkar edilməsi ciddi əksada doğmuşdur. İrəvandan gələn erməni arxeoloqları qaladan aşkar edilmiş yazılı daşları və başqa əşyaları yığıb İrəvana aparmışlar. Eyni ilə bu yeraltı xəzinədə Əmirxeyir kəndində kilsənin ətəyində xırman böyüklüyündə bir daş yürürdü. Kənddə hamı bu daşın tarixindən rəvədlər danışır, ancaq heç kim daşın altına qazıb baxmağa düşünmürdü. Deyirlər ki, sahibinə qismət olmayan xəzinə onu tapana da xeyir gətirməz. Bu xırman daşı haqqında belə rəvayət edirlər ki, keçmişdə bu kənddən olan Aslanlı Tiflisə gedir. Orada bir evə qonaq olur. Oturduğu otaqda görür ki, beşikdə bir uşaq var, ancaq ona əhəmiyyət verən yoxdur. Uşaq da heç ağlamır. Birdən uşaq dilə gəlib qonaqla söhbətə başlayır. Qonaq soruşanda ki, bəs sən uşaq deyilsən, uşaq, uşaq xeyir, qonaq mən 200 ildən çox yaşamışam, uşaqlaşmışam, indi də beşiyə qayıtmışam deyir. Bəs sən hardansan qonaq deyə uşaq soruşur. Mən Darlıq dərəsindən, bura baş qaravonlu dərəsidir deyirlər, tərsə çay yuxarı kəndlər qışlaqlardır. Bizim kənddə yaylağın ətəyində kilsə də var, kəndə əmrxeyi deyirlər. Qarı soruşur, ora siz tərsə çaydan cəmi ilə adlayıb gedirsiniz, qonaq deyir, orada cəmi nə gəzir? Yayda uşaqlar çivirlər, su onların dizindən yuxarı qalmır. Cəmi dayanan məntəqənin ancaq yarımçıq divarı qalmır. Qarı, yəqin o yerlər meşə tutub, qonaq deyir, elə meşəlikdir ki, vəhşi heyvanların əlindən heç bulağa da getmək olmur. Qarı, sizin kənddəki kilsənin altında xırman boyda daş dururmu? Qonaq deyir, daş durur, biz ona toxunmuruq, orada sizin nəyiniz var? Qarı ax çəkib deyir, qırğın oldu, götürə bilmədiyimiz nəyimiz varsa, böyük bir quyuya töküb üstünə 12 boyun kalla xırman boyda yaşdı bir daş çəkdirdik, üstünü də torpaqladı. Hər şeyimiz orada qaldı deyə qarı doyunca ağlayır. Qonaq, nənə, siz hansı tayfadansınız? Qarı, bizə Murğuz tayfası da deyirlər. Murğuzda yaylaqlarımızdır. Mur, mur, göy. Göy, oğuz, göy, oğuz mənasındadır. Qonaq, siz hansı tayfadansınız? Dilimiz birdir. Qarı hey ağlayır və az çəkdir. Qonaq, bizim ulu kökümüzə mağlar deyirlər. Çox olur ocaqdır, amma indi Darlıq dərəsində çox tayfalar var. İndi bizə Qaraqoyunlu el deyirlər. Qara Yusuf böyük dövlət qurmuşdu. Oğlu Cahan da güclüydü. Atası kimi axır zamanlar qocalmışdı. Basıldı, bəziləri peyda oldu. Bizə elə dövlətin adından baş Qaraqoyunlu deyirlər. Çayqarışanın yaxasında Çayqarışanın yaxası, yəni Qaraqoyunlu dərəsi ilə Dilcan dərəsini birləşdirən yerə deyilir. 50-yə qədər obadır. Qədimdən qalma bu rəvayətləri kəndlərdə hərə öz eşitdiyi kimi danışır, beləcə hafizələrində nəsil-nəsil yaşadırlar. Həqiqətən də Çayqarışanın yaxasında 50-dən çox illi xırdalı kənd olmuşdur. Bu kəndlərin adlarını və əhalisinin sayını Qarqodyan Sovet Ermənistan əhalisi 1831-1931 əsərində göstərir. Dilcan 1930-cu ilə qədər rayon, İcevan və Krasnoselo rayonları üzrə həmin kəndlər bunlardır. Dilcanda Köhnə Dilcan, Ağqala, Ada Təpə, Aralıq Qoyun, Armutlu, Balta Dərəsi, Qədir Daşı, Göytala, Güney Pəyə, buna Allah qulu da deyirlər. Tərsə çay 11 kənd. Bu kəndlərin hamısı 1930-cu illərdə qədər ləğv edilmişdir. İcevan, Kərvansara rayonunun kəndləri isə bunlar idi. Abbas dərəsi, Gəncə quberniyasının Qazaq qəzasında
Azərbaycanlı kəndi. İlk dəfə 13-cü yüzyıldə Kirakoz Gəncəli tərəfindən adı çəkildi. Ağakilsə, Alaçıqqaya, Balta Dərəsi, Balta Çay, Bəxtiyar, Bostan Talası, Qarasu, Əyrisu, Göyərçi, Mürteyil, Polad, Sala, Xərrətgah, Haqqıqlı, Çəpəqırılan, Cantəpə, Curustan, bunlardan ancaq aldı kənd Alaçıqqaya, Ağkilsə, Mürteyil, Polad, Sala, Haqqıqlı 1988-ci ilə qədər mövcud olmuşdur. Bunlardan əlavə Qaradaş, Sevkar, Haçasu, Acasu, Ağdam, Uzun Tala, Sarı Tala, Sarı Od, Xəştərək edilir. Kəndlər ləğv edilib, yerinə ermənilər köçürmüşdür. Krasnoselo, Çəmbərək rayonun kəndləri Ağa Tala, Ağa Təpə, Ağ Bulaq, Ağca Qala, Ada Təpə, Ardanış, Bahar Bəyin bağları, Bəryavad, Qaraqaya, Qara Torpaq, Qazan Üçən, yəni Qazan Düşən, Qızıl Qaya, Quşçu Qaya, Donuz Damı, Donuz Yatağı, Əmirxey, Yanıq Pəyə, Meşəkən, Yapalaqlı, Yol Ayrıcı, yəni Krasnoselo Çəmbərək, Çaykən, Kərvanzana, Mancan Yatağı, Marallıca, Meşə Dərəsi, Qara Qaya, Toğuca, Xəlilkən, Çatal Sindirli, Çaykən, Cıvıqlı, Cil, Şahmura, Şoruca, Qarəhmətli. Bu kəndlərin 1988-ci ilə qədər Ağbulaq, Ardanış, Bəryavad, Qaraqaya, Əmirxeyir, Yanıqpəyə, Gölkən, Toğuca, Çaykən, Cıvıqlı, Cil və Şoruca kəndləri mövcud olmuşdur. Onlardan Ağbulaq, Ardanış, Toğuca, Cil, Şoruca, Göycə mahalına aiddir. Yuxarıda göstərilən 23 kənd isə 1930-cu illərə qədər ləğv edilmişdir. Bəzilərinə yuxarı çəmbərək, tutucu, başkənd, xaricdən gətirilən ermənilər yerləşdirilmişdir. Göründüyü üçün bu kəndlər hamısı türk kəndləridir, adları da türk adlarıdır. Hətta 1928-ci ildən sonra ermənilər bu bölgəyə köçürüldükdən sonra kəndlərin öz adlarını qoruyub saxlaya bilmişlər. Ancaq ermənilərin yerləşdirildiyi kəndlərin adları dəyişdirilmişdir. Diqqət edilsə, bu kəndlərin bir çoxlarının adları Dədə Qorqud boyunda və başqa dastanlarımızda xatırlanır. Həm də etnoloji baxımdan mənası anlaşılmaz kənd adları da yoxdur. Ancaq bəzi kəndlərin adlarının mənasını izah etməyə ehtiyac duyulur. Məsələn, Çaykənd Tərsə çayın sahilinə düşdüyü üçün Çaykənd demişlər. 18-ci yüzilliyin ortalarında burada təhsil ocağı olmuşdur. Qaxaq xanlarından biri deyilənlərə görə Xəlil xan qoyunçuluq və maldarlığa daha əlverişli olduğuna görə Çaykənddən bəzi tayfaları Bəryabada, daha abad yerə, Əmirxeyrə, Yaylaq ətəyi olduğundan görə xanın əmri xeyirli olmuşdur, köçürülmüşdür. Bu adları həmin kəndlərin axsaqqalları yaddaşında sağlamış, başqa cür yozmağa isə ehtiyac qalmamışdır. Çaykənddən Əmirxeyrə gedən yolun üstündə Girdiman məhəlləsi də qədim Girdiman dövlətinin adını yaşadır. Bəzi kəndlər isə orada yurt salan tarixi şəxsiyyətlərin adı ilə bağlıdır. Kəndlərdən başqa bu torpaqda olan toponim adları sırasında da qeyri-türk adlarına rast gəlməzsə, buradan Şah Dazı siləsi də, Murğuz da, Cantəpə də, Söyük Bulaq da, bulaqların süzülüb axan Gədi çaya da türk adlarıdır. Bulaq adlarına diqqət edin. Söyük Bulaq, Ayğır Bulağı, Banı Bulağı, Leyli Bulağı, Qəmməminin Bulağı, Nigar Bulağı, Noylu Bulaq, Sadığın Noyu, Novruzoğlunun dərəsi, Tülkü Təpə, İbrahimli, Kəlafalıq, Həzrəhəm, Atuçan, Kirənli, Əvəlili Boyun, Beşi Keçməz, Ağcaqala, Hacı Saxanın Qəbri, Köçəzkər və s. Bunların arasında bircə dənə də yad ad yoxdur.
Xatırlatdığımız bu kəndlər repressiyaya 1988-ci ilə qədər onlarla tayfa yaşanmış və yaşayırdı. Məsələn, Qaramanlı, Alxançallı, Dəmirli, Molla Yaqublu, Paşalar, Alpud, Qarəhmətli, Muradxanlı, Hacı Çodarlı, Osmanlı, Polular, Aşırlılar, Qarikəllər, Alışağı, Tağlar, Pirilər, Cıvıqlılar, Hasançallar və s. Tayfalarının bəzilərinin kökü də qədim dövlətlərə gedir. Adları Dədə Qorqud eposunda və başqa dastanlarda xatırlanır. Deməli, Qaraqoyunun ulu keçmişi haqqında bu qədim tayfalar müəyyən təsəvvürə malikdir. Bir də ki, Qaraqoyunlu Dilcan dərəsi, sonralar rayon mərkəzi və şəhər olmuşdur. Karvansara, İcəvan, Qaxan qəzasının Qaraqoyunlu dərəsi də, onlarla yanaşı Dilcan dərəsi də, Qazaq bölgəsinin yaylaq yurdu olmuş, yüzilliklər boyu bu elad yayı Qorquz və Soyuqbulaq yaylasında kişi arana keçmişdir. Buna görə də bu tayfaların bəziləri Qazaqda, Axtabada, Tovuzda, Şəmkirdə və başqa bölgələrdə yaşayır. Hətta bu tayfaların bəziləri Rus imperiyasının işğalçılıq və köçürmə siyasəti nəticəsində Osmanlı imperiyasına və Güney Azərbaycana pənah varmışlar. İndiyədək orada yaşayanlar hələ 19-cu yüzyılın əvvəllərində 1828-ci ildə Türkmənçay müqaviləsindən sonra Qaraqoyunun bir çox tayfaları Goranboy, Tap Qaraqoyunu, Bərdə, Şərki bölgələrinə köçürülmüşdür. Bu köçürülmək 200 ilə yaxın zaman-zaman davam etmiş və nəhayət 1988-ci ildə başa çatmış. Rus imperiyasının İrəvanda yaratdığı erməni vilayəti bütöv müstəqil bir dövlətə çevrildi. Qədim Türk-Azərbaycan torpaqlarının ən zəngin, bərəkətli, bəhrəli, məhsulluq, maldarlıq üçün ən yararlı bölgələri qudurmuş daşnaqlarına keçdi. Ermənilərə verilən bölgələr içərisində Dilcan, Kərvansara və Qaraqoyunlu dərəsinin iqliminə, relyefinə, coğrafi şəraitinə görə xüsusi yeri vardır. Belə ki, ayağı Qazaxdan, başı Murğud, Candəbə və Soyuqulaqdan başlanan Qoşa, Qaraqoyunlu və Dilcan dərənin zəngin təbiəti, aranı və yaylağı yaşamaq üçün böyük imkanı malik. Yayda yüzlərlə qoyun sürər, mal qara ilə ilxı yaylaqlarda yayladığı kimi, qışda işte həmin dağların ətəyində Tərsə çayın, Axtağa çayın sahilində, meşə ətəyində, göllərdə qışlamaq üçün çox sərfəli idi. Yayda gədiklərdən və tarlalardan çalınan ot tayalarında qışdan meşələrdən istifadə etmək, yaşayış və mal qaranı sağlamaq üçün çox əhəmiyyətli idi. Aran illəti çox zaman sürüləri Kürün o tayına, Ceyran çölünə də aparırdı. Bu torbaqda təsərrüfatın bir çox sahələri inkişaf etmişdi. Maldarlıqla yanaşı, taxılçılıq, buğda, arpa, darı, qarğıdalı, kartof, bostan bitkiləri, meyvə ağacları, alma, armud, alça, cavalı və başqa meyvələr də meşədə bol olurdu. Bir sözlə, Tanrı bu torpaqdan səxavətini əsirgəməmişdi. Yaşamaq üçün bu qoşa dərədə hər şey bol idi. Belə bir torpaqda türklərin yaşamasını əlbəttə erməni millətçiləri heç vasitəməzdir. Bütün bu vasitələrdən istifadə edib türk kəndlərini ləv etməyə, özünüçünləşdirməyə çalışırdılar. Tarix boyu deportasiyalara, təqiblərə, sürgünlərə, hətta kütləvi qırınlara baxmayaraq, Qaraqoyunlu və Dilcan dərəsində türk mənşəli kəndlər öz soy adlarını, nəsillərinin adlarını, kəndlərin adlarını, türk mənşəli toponimləri qoruyub yaşatdı, erməni mənşəli toponimlərini yaxına buraxmadılar. Hətta Türkiyədən gələn öz kəndlərinə Təzəbaş kəndi, Türkiyədə olduğu kimi, Çəmbərə, Kürəsən, Selo, Kərvansara, İcivan, Qarakilsə, Kirəbakan adları paralel işlədirdilər. 1930-cu illərdə Karxoz quruluşu ilə yanaşı, kiçik kəndlərdə 4 illik orta səviyyəli kəndlərdə 10 illik məktəbin fəaliyyəti başladı. Ancaq orta məktəblərdə ali təhsilin, təhsil müəllimlərinin azlığını bəhanə edərək 10-cu sinifin qurtaranlara orta təhsil haqqında atistat verilməsi qadağan edilmişdi. İkinci Cahan Savaşından sonra Ermənistan hökuməti belə bir qərar çıxarmışdır ki,
8-ci, 10-cu sinflərdə oxuyanlar ildə 1500, yəni 1947-ci ildən sonra təzə pulla 150 manat təhsil haqqı ödəməlidir. Müharibədə var yoxundan çıxmış, ağır vergi ilə yüklənmiş yoxsul cəmaat isə əksər halda təhsil haqqını ödəyə bilmir, məktəbi tərk edir, kiçik yaşlarından bir tikə çörək üçün kolxozda işləməli olurdu və ya Qazax və Axtabanın rayonlarını oxumağa gedirdilər. Qeyd edək ki, Stalin diktaturası qurtardıqdan sonra ölkədə keçirilən yeni islahatlar siyasi və iqtisadi ab-havanı xeyli dəyişdi, vergilər azaldıldı, təhsil haqqı ləğv edildi. Siyasi repressiyalar barədə qərar qəbul ləğv olundu. Tədricən, kəndlərdə maarif və mədəniyyət sahəsində dirçəliş başladı. Orta məktəbləri bitirən gənclər Bakı, Gəncə şəhərində, hətta Rusiyanın ali məktəblərində oxumağa axışdılar. Artıq bir neçə ilin içərisində onlarla müxtəlif ixtisaslar üzrə ali təhsilli mütəxəssislər yetişdi. Bu istiqamətdə Gölkən, Çaykən, Əmirxi, Polad, Salam və Haqqlı məktəbləri 8 və 10 illik bu məktəblərin müəllimləri çox ciddi milli təsəbbüskarlıq göstərdi. 1960-70-ci illərdə Qaraqonlu və Dincan dərəsində nəinki ali təhsilli mütəxəssislər, hətta onlarla elmlər doktoru, professorlar, elmlər namizədləri, dosentlər yetişdi. Onlar Bakı, Gəncə və Sumqayıtın ali məktəblərində, Azərbaycan Milli Elmi Akademiyasının elmi tədqiqat ünuslarında məlum və elmi işçi vəzifələrini tutdular. 1980-ci illərdə 8-lik məktəbi olan 60 yerdən ibarət olan Əmirliyir kəndindən 60 elmlər doktoru, 20-yə yaxın professor, elmlər namizədi. Onlarla ali təhsilli müəssisə rəhbəri yetişmişdir. Onların əksəriyyəti Gölkən kənd orta məktəbinin də stat alıb və ali məktəblərə getmişdir. Şübhəsiz ki, bu ziyalı ordusu ermənilərin millətçilik siyasəti nəticəsində doğulduqları torpağı tərcih edir, Azərbaycana, Rusiyaya və o zamanki SSR-nin başqa respublikalarına üz tuturdular. Əlbəttə, ermənilərin millətçilik siyasətini bu ziyalılar da daha dərindən dərk edir, məqamı gəldikdə onları bu hiləgər siyasətini də ifşa edirdilər. Mənim Qaraqonlu dərəsinin tarixi barədə bu qədər növbəti görüşlərə tərk. Sağ olun, salamat qalın. Qaraqonlu. Qədimdir keçmişi, uludur yaşı. Qudsaldır bu elin torpağı daşı. Tarixən bəlalar çəkibdir başı. Sirlər dünyasıdır Qaraqoyunlu. Atlas meşəsi var uca dağları. Çılğın şəlaləsi buz bulaqları. Al-əlvan çölləri, cənnət bağları. Sirlər dünyasıdır Qaraqoyunlu. Qoynunda göz açıb elim elatım. Orada qurulub toyum, büsatım. Yayılıb dağlara nəğməm, bayatım. Sirlər dünyasıdır Qaraqoyunlu. Kəndlər sıra-sıra durub boy-boya. Dağları baş əyir o tərsə çaya. Ağ kilsə mırteyil alaçıq qaya. Sirlər dünyasıdır Qaraqoyunlu. Salah, Əmirxeyir, Polad, Haqqıqlı. Gölkənd, Bəryavad, Çaykənd, Cıvıqlı. Qaraqaya, Yanıq Pəyə, Muncuqlu. Sirlər dünyasıdır, Qaraqoyunlu. Müqəddəsdir bu elatın hər yeri. Ağcanın qalası, Mürğuzun piri. Torpaq altındadır tarixi, sirri. Sirlər dünyasıdır, Qaraqoyunlu.
Dağları vüqarlı əzəmətlidir. İnsanları mətin, dəyanətlidir. Vətənə, torpağa sədaqətlidir. Sirlər dünyasıdır qaraqoyunlu. Təmiz qəlbləri var, geniş ürəyi. Halal sürfəsində duzu, çörəyi. Birlik, bərabərlik olub gərəyi. Sirlər dünyasıdır qaraqoyunlu. Şahmurat həsrətdir o bayan elə. Ayna bulaqlara, sonalı gölə. Tayı bərabəri olmayıb hələ. Sirlər dünyasıdır qaraqoyunlu. Sirlər dünyasıdır qaraqoyunlu. Şahmurat qaraqoyunlu.